bilirsiniz ki, şirinlik adeti tek bizim ölkədə var. Əsla, Polşada da belə bir adət var. Marağı da bilirsiniz nədir? Gəlin şirinlik qarşılığında toy adamları ilə rəqs edir. Ənənələrlə zəngin ənənə boğçası, ənənələri zəngin olan ahıska toyunda. Getdik! Hoş gördük. Can. Allah hamının evinə belə şad günlərə qismət etsin. Amin. Hoş gəlmişsiniz. Bu da mənim qardaşımın evidir, bibiyəm. Siz nə gözəlsiniz belə. Alyana, Ağappa, maşallah. Yanına gəldim. Burada yaşayırsınız? Aynen, belə. Düz deyin. Hoş geldiniz. Sağ olun, çok sağ olun. Için... Bu yer kim oturacak burada? Kadınlar. Hansı kadınlar? Gelecekler de. Bir yere de var. Yerde burada da yer masalar burada var. Evet, burada da var. Burada ben seçilenler ben oturur yoksa mühteberler oturur. Kim ki büyükler? Büyükler, yaşlı kadınlar. Bir şeyler. Ne yaxşı, ne yaxşı. Ağızka Türklerinin değişilmeyen bir yeri var ki, o da böyle heyette. Tac kurulur. Biz de güneşimiz. Otururlar böyle, bardaş kurulurlar, çay içirler, yemeğiyle bir rahat. Rahatlanıp uzanıp dincəlirlər. Kışda bir dənə yığışdırırsınız. Evə salırsınız. Hə? Qəşəng. Nə işlər gedir? Nə edirsiniz? Nə iş görürsünüz? Hazırlıq da belə. Siz görmürsünüz deyəsən. Siz oturub nəzə baxırsınız sadəcə olaraq. Hə? Etmişik. Bizə düşən işimizi biz yapmışıq. Kişilərdə yemək zadı düşürür. Pişirənlər. Onun kişinin yemək zadı kişilər düşürür bizdə. Qadınlar bugün oturacaq, ancaq yiyib içəcək, oynayacaq. Məsləhət də verəcək. Qaynana hanı bəs? Qaynanam da yerə gəlsin. Qaynana çəyərək. Gəlin. Gəlin hanı. Qaynana gəlmişsin. Bəzənməyə gedir. Yoxsa gəlini gətirir. Gəlinə getmədi. Gəlinə susun. Qaynana gələcək, sonra gəlinə bir gətirəcək var. Hə, qaynana gələnə qədər onda biz bir dənə bu sıralama o xanımları da çəkir. Azqı türklərində, əgər siz onların xeyir işlərində, məclislərində görsəniz ki, başı bağlıdır, deməli onlar ailə həyatı qurub, nişanlıdırlar. Başı açıq xanım harada görsə, bilin ki, həmin xanımlar subayıdır. İndi bizdə də elə var. Evli yerdə başı açıq gecələr, kimi bir şəhərdə. Amma ümumi məclislərdə deyəsən seçilmək üçün məhz başlarını bağlayırlar. Yəni bu xanımların hamısı ailə qurmuş. Sən subaysan? Bak, çaşdırırsan ha bizi, çaşdırırsan. Ben nənəsi. Kimin nənəsi? Bəyin nənəsi. Bəyin nənəsi bir dənə. Nə cavan nənədir, maşallah. Maşallah. Nə var, nə yox? Sağlığın Allah'a şükür. Evi sizə tapşırıblar nənə. Yox, evin öz yerləri var. Gediblər də, salona gediblər. Böyük kim olaraq, mən də burada iştirak edirim. Böyük nənə olaraq. Əllərinizi xınasını nə baxırdınız? Axşam. Ay, xınayaqda olub axşam. Bəyin xınayaqçısı yoxsa gəlinin? Gəlinin xınayaqçısında. Getmişdiniz ora. Getmişdik. Maşallah da xınanız yaxşı tutub ha. İndiki xınalar biraz zəif oldu. Sən gəlmişsin, biraz qabaq deyirdin. Gəlinin xınayaqçısı daha gözəl oldu. And olsun Allah. Onu çəkəydin daha yaxşı. Nə vaxt oldu? İki gün bundan var. Onu gələk öncədən deyərdiniz ki, iki gün öncə bizim xınamız var idi, gələrdiniz. Sürpriz yapdılar sizi. Sizin xəbəriniz yox idi, hə? Sizin oğlunuz çağırıb bizi elə. Ata-anasız? Hə. Sizin oğlunuz çağırır. Ana-anası. Ana-anasız. Qızınızla oğlunuz bizi çağırır. Yəni kürəkəniniz. Hə. Onlar bizi çağırır. Həmişə xeyir işlərdir. Mən keçim görüm kişilər nə hazırlayır. Çünki bugünkü yeməklərdən birbaşa məsuliyyət daşıyır kişilər. Xanımlar ancaq oturur, yeyir, içir, əylənir, şaxlanır. Deyərsən, bir nəfər işləyir, 10 nəfər baxır, hə? Yox, yox. Kömək eləmirlər. Eləyirlər, hamısı eləyirlər. Allah xoşbəxt eləsin, Allah yaxşısına eləsin. Amin. Siz deyəsən, buralı deyilsiniz bu kənddə. Biz rayonlanırız. Hə, rayondan gəlmişsiniz. Hə. Mən həmişə görmüşdüm ki, toylarda bu çətin işdir, soğan doğramaq. Toydur, kəndi idi. Amma maşallah olsun, sizin gözünüzdən bir yaş axmadı. Ha, nə məsələdir, sirri var bunun? Bir örgəşim ki. Yox, yox, örgəşməklə deyil, bunun hansısa bir sirri olmalıdır. Yox. Siz onları suda çox saxlayırsınız, acılığı gedir deyəsən. Adınız nədir usta? Adım Ələsgər. Ələsgər usta, sizə nəyi tapışırıblar? Bir
komplet tutarlarım, bir dəstə, hamur bir dəstə çəkdirdik. Bilirəm, sizdə indi kebab işi sizdədir. Bəli, bəli, kebab, lülə kebabdır. Siz kebabdır. Komanda olaraq gəlmişsiniz, lülə kebab sizdədir. Lülə kebabdır, kebabdır, beçə kebab özləyidir. Mən 43 ildir bu işləm əksular. 43 ildir gedir stolları. 43 ildir mənim əksularım. Yaxşı eləyirsiniz. Ustanın bir sirrini mən bildim. Adətən soğan doğranan yerdə də dayananda insanın gözü yaşarır. Usta soğanları soyub, Allah bilir gecədən suya qoyub ki, onun acısı çıxsın, acı suyu. İndi rahat-rahat doğruyor. Yorulmayasınız da, bölüşmədiniz amma sirrinizi, açdım sirrinizi. Pomidor nə inirsə, salatdı yoxsa nəsə? Bura pətdir. Hə, indi pomidor xiyar salatı var burada. Həm yaşadıqlarda iştirak edirsiniz, həm yaşadıq çəkəsiniz. Bunlar da bizim abilərimiz, gözəl insanlardır, bizim qardaşlarımızdır. Bir yerdə deyilsiniz hamı? Bəli, bir yerdə, bəli. İşçilər, biz qulluq eləyən işçilərdir, mən pətçiyəm. Bunlar da işçilərdir, qulluq eləyəcəyəm. Siz buradan tərpənmirsiniz? Buradan tərpənmirsiniz. Axşama kimi pomidor xiyar doğrayır. Biri gəlir, meyvə doğratdırır, aparır. Biri gəlir, nə bilim, hərə bir iş görür. Çox yüksək səviyyədə... Pomidorlar haram pomidordur belə? Pomidor xaçmaz. Hə, oradan gəlir. Oradan gəlir. Hə, əla, qəşəm. Xiyar şəmkir. Şəmkir xiyar, o da oradan gəlir. Meyvə, meyvə... Bunu belə yaş özünüz qoymuşsunuz ki, qurumasın. Hə, bildim. Yorulmayasınız, bir gedim xanımlara. Bəs mənə dedilər, xanımları biz bugün işlətmirik. Hə, toy xanımları işləmir. Xeyir istəyir, görüşək yadasını alın. Ekranda da görəndə çox sevinirəm, çox sevirəm, gözəl verişləriniz var. Ürək açan, könül. Yəni, biz yaşlı qadınlar üçün çox qəşəkdir də, yəni. Çox sağ olun. Siz haradan gəlmişsiniz? Biz də Qiblaq rayonundan gətiriblər. Bu ərazidə aşbaz tapmadılar, dedilər bunların, ki... Bunların yarı qohumları oradadır deyin. Orada elə bizim yeməkləri xoşlamışdılar. Elə ona görə bizi də dəvət elədilər. Çox sağ olsunlar, minnətdaram. Nə bişiririk orada, nə təksiz? Bizim qəşən ədviyyatlarımız var. Elə prosesin əvvəlindəsiz siz deyə. İlğımın, baxın, hər bir... Sumaxı, istiyotu, duzu. İndi ora nə vuracaqsınız, nə vurmalıyıq? Ora sarıköy vurmuşuq, qara istiyot vuracaq yazacaq. Qara istiyot vurmalıyıq. Görün var burada, qırmızı istiyot. Qırmızı da olsa. Sarı kökümüz də var. Bu da qara istiyot. Çox sağ olun, vurarım. Vurun, elə indi açın, belə qəşən vurun. Elə bilərsiniz, qutumuz boşdur, ədviyyatlarla dolu daha. İlğım ümumiyyətlə qan eləyir son vaxtlar. İlğım. Hamı yemək pişirir, vurur ədviyyatları, deyir ki, əladır. Bugün qonaqlar ləzzətli yeməklər yiyəcəklər. Bozbaşdı dediniz də, hə? Bəli, bəli, hazır olanlarımız var. Yəni... Açın bir baxaq. Ola, artıq onun ədviyyatını tökmüsünüz. Bəli, bəli. Bunlar... Əlavə heç nə tökülmür, hə? Kartofunu ayrı pişirirsiniz, ətini ayrı pişirirsiniz. Bəli. Və masaya süfrəyə də verəndə elə hər tikədən bir tikə qoyacaqsınız, iki burada tikədə. Burada boş qaplarda tək-tək qoyulur, yəni iki tikə kartofu. Hərənin özünü hər, hər hilə sərvis olunur. Ancaq biz tərəfdə, obşi boş qaplarda. Bu da yaxşıdır. Çünki burada mən birinci dəfə bir oluram, ona görə biraz mənə qəribə gəlir. Sabirabadda. Ağızqa türklərin içində, yoxsa ümumiyyətlə rayon olaraq? Yox, Ağızqa türklərində olmuşam. Hə. Onlar biz tərəfdə bizə qarışıqlar, obşi boş qaplarda zadda sərvis olunur. Hə. Amma burada indi birinci dəfədir. Deyirəm ki, Ağızqa türklərdə artıq dəyişib, adətənələrində dəyişikliklər edib. Əvvəllər onlar plov bişirərdilər, böyük tiyanlarda, böyük qazanlarda, özbək plov. Onlar indi artıq pişirmirlər. Qazanları hazır, yəni var, yəni onu pişirmirlər. Pişirmirlər. Artıq özləri üçün bəlkə qonaqlıqda zadə eləyənlər, amma böyük məclislərdə yəqin. Artıq eləmirlər. Çünki mən həmişə toylarında mütləq şəkildə özbəyaşı görmüşəm. Mən özbəyaşını Moskvada görmüşəm. Gedirsiniz onda hər yerə. Volqoqradda da, Moskvaya da, Xabarovskiyə də, yəni bu bölgələrin hamısını Yevlaqda görüşək inşallah. İnşallah. Ola bilər ki, nəvəmin toyunda görüşək. İnşallah, sağlıq olsun. Xəbər eləyərsiniz mütləq. İnşallah. Biz keçək görək, evdə nə var, nə yox. Gəlin hansı cehizləri gətirib. Qaynana razıdır mı cehizlərdən? Həmişə xeyir işlərdə görüşək. Nə var, nə yox. Yalnızda bir oturun məndə. Neyindirsiniz, necəsiz? Yaxşı, sağ ol. Qohumlarsınız. Bibisiyim. Neçə bibisi var, bəyimizin? Yox. Bəyimizin yox. Atasının bibisidir. Anasının bibisidir. Anasının bibisidir. Anasının bibisidir. Hə, neçə bibisi var anasının? Beş bibisi var. Beş bibisi var. Maşallah. Hardan gəlmişsiniz?
Ben Türkiye'den gelmişim. Harasan şehirden? Bursa şehrinden. Ne gözlerini. Bursa'da yaşayan bütün Axska Türklerini buradan salamlayaq. Tanıdığımız ve tanımadığımız. Bütün Axska Türklerine selam söyleyelim. Aha. Ayırmayaq da, onu tek Bursa olmasın. Harada, bütün Türkiye'de. Kim bize bakırsa. Türk olsun, bəli. Müslüman olsun. Hepsine, Türk milletine selam söyleyelim. Güzel. Evet. Ne inirsiniz? Buradaki adetleri oraya aparmışsınız, yoksa orada başka adetler inirsiniz? Hayır. Biz Axska Türkümüz, nerede olsa kendi adetimizden geliyoruz. Hiçbir vakti adetimizi atmadık. Nereye gitsek kendi adetimizden ediyoruz. Devam ediyorsunuz. Devam ediyoruz. Ne tere Azerbaycan'da ediyoruz, öyle de orada ediyoruz. Yani adetimizi atıyoruz. Ama pulavı pişirmişsiniz artık. Niye pişirmişsiniz pulavı daha? İstemmişsiniz, yüreğiniz istemiyor. Pulav da pişiririz. Bozartma da yapıyorum. Bozartma vardı, pulav yapıyorum. Her şey yapıyorum. Yok, toylarda. Toylarda yok, biz evde yapıyoruz mesela. Ha, siz buradasınız. Bacını ne vakti görmürdünüz? Bacımı mı? Bir yıl. Doydur seç olmasa. Yok, doyulur mu bacıdan? Büyük bacımdır, ana kim. Allah can sağlığı versin. Hoş gelmişsiniz siz de. Çok sağ olun. Hemşire toylar çekersiniz, gençler çekersiniz. Çok sağ olun, teşekkürler. Sağ olun. Sağ olun. Olan birileri onlar. Hansı? Gidenler olan. Ha, bayağı aşağıda bizi karşılayanlar. Ha. Biz neyine gidiyor? Anayla da danışalım, bir tanış olalım. Hoş gördük. Hoş gelmişsiniz. Hemşire xeyir işlərəsiz, ev sahibisiz. Adınız nədir ata? Adım Xəlil. Xəlil ata, nə var, nə yox, necədir işlər? Allah razı olsun. Ürəyinizcə gedir işlər? Şükür Allah. Paylanmışsınız bütün işləri? Hayır. Nəzarət var? Birbaşa özünüz, yoxsa kimsə kömək eləyir? Sağ olsun, qonum qonşu köməkçilərim var. Nə qədər qonaq çağırırsınız? 300 nəfər. Öz kəndinizə, yoxsa duyanlara? İş yoldaşları, mənim kənddən olmalıyım. Bir oğuldu elə? Yox, iki dəfə. İlk toydu, yoxsa eləmişsiniz artık? Bu? Hə. Yenə eləyəcəksiniz. Hələ çox var ona. Sağlıq olsun inşallah. İnşallah, Allah. Hə. Siz işləyir oğlunuz? Hə. Nəsə bugün bu gərgindir. Nəsə heyecanlısan, çox sağ ol. Kim xətir və deyib, kim söz və qabağına söz qoyur. Bugün sənin günündür. Sən əsəbləşməməlisən, sən qol qaldırıb oynamalısın, deyib gülməlisən, sevməlisən. Adın nədir bəy? Sabir. Neçə yaşın var? 21. Özünüz dediniz evlənsin, yoxsa özü dedi ata artıq vaxtı? Hə. Özün istədin. İşləyirsən, qazanc var. Maşallah, maşallah. Kömək eləyir sizə? Yoxsa deyir ki, kömək eləyir. Kömək eləyir. Siz, bibisiz, xalasınız. Biz nənə yox, nənə. Biz bayaq sizlə danışmışdık. Maşallah, hamımız ağabbaq, gözəl göyçək, çaşdırır amasın. Organik hər şey. Maşallah olsun, maşallah. Mən anasıyam, xoş gəlmişsiniz. Sağ olun, çox. Təbrik edirəm. Siz də Axskasız. Bəli. Hə. Belə gözəl günlərin hamının qapısına qismət edəsiniz. Amin. Amin. Qız var, qızınız. Köçürmüsünüz? Yox. İnşallah onların da xeyir işlərini görəsiniz. Amin inşallah. Bütün subaylar üçün olsun. Hə. Hoş gördük. Siz de babasınız. Ben de babasıyam. Maşallah. Xeyir dua verin baba. Xoşbaxtlıq arzulayıram. Gəlinə də. Gəlinin də ayağı, əli uğurlu olsun. Xoş gəlib. Vətənimizdə sakitçilik olsun. Bundan sonra müharibə olmasın. Dinc əmin-amanlıq olsun. İnsanlar xoşbaxt yaşasın. Amin. Xeyir işləri həmişə gəlin sizdə. Amin inşallah. Xeyir işləri çəkin, canlandırın. Cəmaat xoşbaxt yaşasınlar. Ancaq onu arzulayın. Əhmədabad kəndində ancaq Axska türkləridir. Biz Yevlatdan gəlmişik. Hə. Qızımız buradadır. Hı-hı. Bir tərəfi mən də buralıyam. O subaylara deyirlər, hər alırsan, deyir, hələ evlənməmişəm. Siz Axska deyilsiniz, deyəsən. Bəli, Axska. Hə, ana. Allah xeyirli uğurlu etsin. Amin. Gəlincə heç gətirib. Gətirib. Neçə otağı vermişsiniz gəlinə? İki. Bura, bir də öz otaqlar. Hamısı gəlincə izləridir. Biz neyini kişiləri yola salaq, özümüz cehizlərdən söhbət edək, sonra gedək gəlin dalıyacaq. Gəlin buranı. Rahatsız cehizlərdən. Əlbəttə. Xoşunuza gəldi. Əlbəttə, o yana mənim üçün gətirmiriz, üçün gətirmiriz. Bəs sizin bu otağın, sizin əşyaları neyinədir? Bu evi təzə tikmişdi, bu otağı təzə tikdi, elə boş idi içi, dedik gəlin gətirər, qoydurur, da gətirdi, sağ olun. Köməkliyiniz oldu gəlin tərəfə, cehizə görə. Pul verdiniz, yoxsa necə? Nə qədər verdiniz? Demək olur ki, ona. Hə, o elə belə simvolik rəqəmdir. Hə. Allah min qatını, min əvəzini versin. Bundan sonra oğlunuz, bəyimiz
Məsuliyyətini dərk edib, daha qədər ciddi işləyər, daha çox pul qazanar, ailəsini də saxlayar, sizə də yardım eləyər, köməyə olar. Gəlin, siz nə yaşayacaq? Ayırmaq fikriniz yoxdur? Yoxsa deyir, siz qaynana ilə yaşamışsınız? Demişsiniz, özüm yaşamışam, gəlin də gələr mənim. Hələ ayırmaq fikrim yoxdur. Yəni, bir yerə başqa yerə gedib işləyərsə, evizə də olarsa, alar gedər. Yox, hələ ki, işləmirsə, yanımda qalacaq da. Hə, işləmir. Yox da, yəni, başqa yerdə işləmir ki. Hə, yanınızda. Hə, yanımda zadımda işləyir, kənddə, kəsəkdə işləyir. Hə. Başqa yerdə işləyir. Ayırmaq istəsə, deyəcəksiniz ki, göt işdə pul qazan, göt ayrı yerdə yaşa. Neynirik? İndi adətdən yengəni gətirməyə. Əvvəlcə gedirik dəmdəsgahla, çalçağırla yengə gətirməyə. Yengəni bura gətiririk. Sonra da gəlin gedirik gəlin. Sonra yengə ilə bərabər gedirik gəlin. Gəlinimiz kimlərdəndir? Gəlinimiz də Axsa türklərindəndir, kəndimizdən də tanıyıb bildiyimiz insanlardandır. Özünüz məsləhət gördünüz, yoxsa oğlan özü də? Yox, istəyirdilər bir-birlərini, evləndilər. Hə, siz də razılaşdınız. Razılaşdıq, əlbəttə. Tanıdığınız, bildiyiniz kəndin içində. Tanıdığımız, bildiyimiz böyük bacısı baldızımın gəlinidir. Hə, uzaqdan uzağa qohumsuz. Hə, qohumdur. O zaman vaxt itirməyək, çünki birazdan toy başlayır, ona görə gedək yengəni gətirək. İnşallah. Nətərsiniz? Sağ olun. Adınız nədir? Mənim adım Mahirədir, mən oğlan yengəsiyəm. Siz də xoş gəlmişsiniz. Xoş gəlib, səfa gətirib, görünüşü gülçiçəklə gəlib götürməyə. Siz də xoş gəlibsiniz, Allah xoşbəxt eləsin, yarayanlardan olsun. Amin, amin. Qaynama qızının gözü aydın olsun, Xəlilin gözü aydın olsun. Hə. Gün o gün olsun ki, Xəlil bu balasının toyunu görsün. Hə. Allah bütün valideynlərə xoş günlər qismət eləsin, amin. Balaların xeyir işini qismət eləsin. Bir daha sizdə xoş gəlibsiniz, Allah razı olsun. Çox sağ olun, çox var olun. Sağ olun, çox sağ olun. O çamadandakılar bəyə çatır, yoxsa sizindir? Yox, buradakılar o qız evində adətən anılacaq, nə bilim, çərəzlər oynanacaq. Hə. Siz hazırlayırsınız çamadanı. Yemək, şirniyyat, gəlinə ait hədiyyələr. Hə. Yığmışsınız, əli boş getmirsiniz. Qız evindəki qonaqlara pay yaz. Qız evində orada uşaqlar çərəzdə oynayacaq. Əvəzinə çamadana nəsə qoyacaqlar sizə pay, yoxsa? Hə, o indi gəlinin anası nə pay qoyacaq, öz işiniz. Qoysa da sağ olsun, qoymasa da. Eyni qaydada da gəlin yengəsi hazırlayır. Gələndə oğlan evinə hədiyyələr verir. Gəlin yengəsi də oğlan evində eləyəcək. Nə gözəl, nə gözəl. Gedirik. Oynayaq da, gəlmiş bir əl qaldırıb oynayaq. Oradan bir tuş. Bəylərə səslənirik. Bacardıqca toyunuza çox oynayın ki, ucuzluq olsun. Amin. Gedirik.
gedirik gəlini gətirməyə. Buranın da havasını bilmək olmur. Gah isti olur, gah sərin olur. Danışmır. Çünki o yeni gəlinlər, o dövrlərdə də çəkdiklərim artıq dedib ki, bundan sonra biz danışacağıq, danışırlar. Siz deyəsən, bəh-bəh tatlısınız, danışırlar. Adın nədir? Heçimiz adın deyil. Adın nədir? Faizə. Fazilə? Faizə. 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 Nə maraqlar? Faizə. Baxım qızımlar, bax Faizə. Burasdan, üçüncü başlıqda. Xoşuma gəlir. Siz gəlinizi yengəsiniz, çamadan hazırdır. Gəlin özü hazırlayıb, yoxsa sən hazırlayıb? Mən hazırlamışam.
Gəlinin katkası var başında. Qəşən kəlağayısı var. Əvvəllər siz qırmızı eləyirdiniz, indi özünüz belə istədiniz ki, ağ olsun. Gözəl. Heç nə də Fayzənin də səsini eşitmirik. Gülüşü ilə bizə xoş gəldin deyəcək ya da sizin o təşəkkür hərəkətiniz var təməllə. Şokə girdi ona görə. Sağ olsun, təşəkkür edirik. Azqa türklərində doğrudan da o adət var ki, gəlin ümumiyyətlə danışılır. İndi nadir hallarda gəlin istəyinə bağlı olaraq gəlin danışacaq. Bizim gəlin ümumiyyətlə danışmayacaq toy boyu. İndi öz arasında kimlərsə pıçıldayacaq, danışacaq, onu biz eşitmiyoruz. Siz anasızsınız? Yox, bu da var mı? Yoldaşıyam burada. Mama, anası haradadır gəlin? Anası? Gəl anası, siz də toyda danışmamışsınız deyirsiniz. Mi? Heç olmasa bugün danışın da icazə verirlər de. Sizdə belə adət var ki, 40 gündən sonra gəlin qaynata ilə danışmalıdır. Sonra nəmərli verilməlidir, ondan sonra danışır. Qaynatanın hədiyəsindən sonra. Onu belə daha aydın deyim. Qaynatasının, gəlin ümumiyyətlə danışmayacaq. Qaynatasının hədiyəsindən sonra, ondan sonra gəlin danışacaq. Özü də səsi qalxmayacaq, ha, hündürdən. Sakit. Onun səsini heç kəs eşitməyəcək. Lazım olanda göz qaşla eləməlidir hər şeyi. Üç qız köçürürsünüz. Köçürmüşsünüz ikisini, bu sonuncu qızınızı köçürürsünüz. Allah xeyir eləsin. Yaxşı da ikisiniz. Razısınız? Oğul var. Onlar da evləndirmişsiniz. Yox. Onlardan da görəsiz inşallah. Nəvələr var da? 4 dənə nəvəmiz. Maşallah. 4 oğlan. İkisi qız, ikisi oğlan. Allah saxlasın. Allah bəxtlərini versin qızlarımızın. Toylarda da azqa tiklərində ən çox xanımlar canfəşanlıq göstərir. Bütün adətlərə sahib çıxan xanımlardır və xanımları yerinə yetirir. İndi adətdən ki, gəlinimiz keçəcək öbür otağa. Qonaqların qarşısına ki, hansı ki yengənin gətirdiyi xonçaların razılığını verəcək ki, qızlara versinlər. Hə? Elədir. Elədir, bacım. Hə, indi bunu da örtəcək, o üstünə çəkərsiz, sonra aparacaq, üzü örtük olsun. Gedəyəm. Hə, yox, bunlar yox. Çəkin, örtün, örtün. Hə, əlləri örtülür. Hə, əlləri örtülür. Niyə məsə əlləri örtülür? Oğlan tərəfi üzü... Nə deyim, baldızı açacaq o zəni, ona görə örtülü bağlayır. Bizdə bölgələrdə ələ pul qoyub bağlayırlar, siz ama pulsuz örtü bağlayın. Onu da verəcək da indi. Aynana seyirəcək, baldızı verəcək. Ay, faizə, sənə bağışdıracam, xeyri yox. Gəlin evi, oğlan yengəsinə və oğlan tərəfinə bax belə şərbətləri verir ki, şərbəti içsinlər, həm ciyərləri sərinlənsin, həm də şirin-şirin danışsınlar. Sonra nə gəlir? O nədir gələn? Onda gəlinin, yengənin payı. Payı, hə. Çamadan gətirdiyi üçün yengəyə də qız evi payı verir. Allah xoşbəxt edir. Sən həm pay gətirirsən, həm sənə pay verirlər, həm də pul verirsən. Pul verirəm. Canları sağ olsun, həm şəhər işlərdə pul verirəm. Amin. Necə yəni gətirmədiyinizə cəza? Elə bir bunu bu gətirməli idi, yadından çıxır. Hə, qırmızı. Hə. Gəlin üçün. İndi bu tərəfdən aldığımıza görə pul da alırıq. Hə. Yüzlücə eləyəcək. Sən də ayda ildə bir toya gəlsən, bunu yaddan çıxarmısan. Yox, bəlkə də 13 dəfə də oğlan yengəsi olurum, yəni birinci dəfədir belə şey görürəm, yəni o puldan da qorxan qız deyiləm. Yox, yox, yox. Hə. Allah xoşbəxt eləsin, yenə də deyirəm. Allah həmişə belə xeyir işlərdə pulumuz gəlsin. Deməli bu yaşa qədər 10 dəfə yengə olmuşam. 10 dəfə olmuşam. Belə xəşlədiyimizə görə eliblər, qara qaş, qara gözmə vurulmayıblar ki. Yox, desəydim, nə olar? Hərəmə çəkmir. Deməli, yaylıq sərilir.
gəlinin ayağı altına. Pulu da qoyulur ki, ayağı ruzu bərəkət olsun. O pul da yengəyə çatır. Yengəyə çatır. O sal da yengəyə çatır. Uşağım... Hala iki-ikidən gözə tut. Adətdəndir ki, balaca uşağın başına həmin xonça qoyulur, fırladılır. Qız uşağın nəməri verilir. Sən də qız uşaqları olmalı. Bu xonçalar qız uşaqların başında fırlanmalı. Qırmızı, baba qırmızı. Sancağın. Allah qorusun uşaqları. Sonra gəlinizin izini kim açır? Xanım kimdir? Bu da baldızıdır. Bunun baldızıdır. Bunun da qardaşın balası. Elə birgə oxuyublar. Bunlar. Birgə oxuyublar. Ha, indi oturduk. Sen çok yoracakları hele orada. O bir balaca kızımız da geline güzgünü gösterir. Göster ha. Gelin saçını var ya. Bunun mənası nedir? İndi ne bileyim vallahi. Tam bilmirəm. Adetimiz belədir. Güzgüdən baxır özünə. Bugün necə gözəl, xoşbəxt isə bütün həyatı boyu bax elə gözəl və xoşbəxt olsun. Gəlmir belə görək. Gəlmir. Belinə çatmır da o kəməri. Niyə nəmər istəyir ki? Bəs sizə söz demirlər, anam bacım qız gəlir. Elə deyirlər. Özüncə gəlir. Hə, belinə gəldi. Qız evidir, qız evidir. Hə, qardaşıdır da. Hə, gəlmişin qardaşı. Sizdə anam, bacım, qız gəlin deyilmir. Ancaq belinə gəldi, gəlmədi deyilmir. Bizdə qız ev ora gedəndə orada başqa şey deyilir. Hə. Onu da sağdış, solmuş biri deyəcək ona. Hə. Bu qız kimdir? Ha? Bu qız kimdir? Bu elə bir qızın əmisi. Sən nəmər istəmirsən? Türkiyədən gəlir. Yaxşı. Subaysan? Subaysan? Bekar, bekar. Hə, evet. Bekarsın. Mənə qanatəsi verir, qoy yengəsi də versin. Yengə bugün əla açıqlıq eləyir, ha. Əhd eləyib, əhd, əhd eləyib. İnşallah qəbul eləyir, Allah qəbul eləsin. Anaya vermirsiniz bəs onu? Anaya. Ana tutmur əlini? Yox. Bizdə buyurur. Tamam. Yol verin indi də. Adətdəndir ki, gəlin evdən çıxmamış. Ayaq qapısına içinə pul qoyulur. Sağ ayaq yoxsa sol ayaq? Sağ ayağına qoyulur ki, iki ayağına da qoyulur. Birinə elə bir orada uşaq açacaq, oğlan uşağı. Birinə də bəy açır. Hə. Getdiyi evə ruzu bərəkət aparsın deməkdir mənası. Ayağı düşərli olsun. Çox məsuliyyət yüklüyürlər ya gəlinlərin üstünə. Gedin anama söyləyin mənə ağlasın. Qardaş gəlsin, gedi yerim, məlmi bağlasın. Hey, gedin qardaşa deyin, mənə bağlasın. Belə bir adət də var ki, bu gəlinindir yoxsa? Gəlin. Sən gəlinin? Qardaşı. Qardaşı. Balışları satırsan? Ha? Satacaqsan balışları, hə. Adət belədir ki. Hə, adətdir. Gəlin evdən çıxmamış, balışlarını götürüb oğlan evinə satırsan. Neçəyə satırsan? Qiymət deyiblər sənə. Yox. Necə mayasını çıxar? 100 man. Verəcəklər? Ha, verərlər.
Allah-u Teala bu hayırlı işimizi hayırlı uğurlu etsin. Allah-u Teala bu gençlerimizi hoşbaxt etsinler. Amin. Amin. Cümle Allah-u Teala cümle aleme böyle hayırlı günleri nasip etsin hayırlısıyla. Amin. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allahümme salli ala seyyidina ve nebiyyina Muhammeden salaten tüncina biha min cemiyel ehvali vel afat ve takdilena biha min cemiyel hacat ve tutahhiruna min cemiyel seyyiat ve terfeuna bi a'la derecat ve tubelliguna bi aksal gayat min cemiyel khayrati fil hayati ve ba'del memat bi rahmeti erhamer rahimin. Hasbunallahu ve ni'mel vekil, ni'mel mevla ve ni'mel nesir. Sübhane rabbike rabbil izzeti emma yasifun ve selamun alel mürselin velhamdülillahi rabbil alemin. Bu hayırlı işimizin Allah-u Teala tarafından hayırlı uğurlu olması için, amin, bu gençlerimizin hayırlısına hoşbaht olması için, hayırlısına yollarının nasibi için, amin, velhamdülillahi rabbil alemine ela ruhi resulillaha selavat. Hayırlı uğurlu olsun. Allah hoşbaht etsin. Allah vata çıkanlardan siz de hoş gelmişsiniz. Hemşe toylarda sizden görüşecek hayırlısıyla. Allah razı olsun. Ayağınız var olsun. Dualar kabul olsun. Her evde edilen bütün dualar kabul olsun. Allah razı olsun. Ayağınız var olsun. Amin inşallah. Halk oyunudur güleş oyunu. Zarafat yana birbirleriyle böyle güleşmelidir. Uduzan, udan tərəf fərq yoxdur. Eviyyəsi kimə istir, nəmərin də verir. Deyir ki, 200 manatdır. Nə qədər? Ya ya hani sen tutabilir misin? Açın kapıyı. Açın. Bu sizin oğlunuz. Böyle yüzünü döndürün bir bakalım oğlunuza. Neçə yaşı var? 4. 4? Maşallah. Maşallah gün olsun. Maşallah. Beyimizin kardeşidir balıcı kardeşi. Adın nedir? Adın nedir? Muhammed Ali. Muhammed Ali. Muhammed Ali. Allah saxlasın. Toyunu görəsin inşallah. Vaxt sirmeye gedeyim. Bəy indi səbirsizliklə gözləyir. Evə girmədən öncə adətləriniz var ki, onları mütləq şəkildə eləməlisiniz. Bal sürtürüb içəri alalım. Hə, sürtək onu da. Şirin ağızlı olsun deyə, şirin olsun deyə. Kim sürtəcək özü? Sürtək, gəl. Gəlin gələndə deyir oturmuram, qaynata gəlsin mənə vəd versin, nəmər versin, maşın açarı versin, ev açarı versin. Maşını aforumt eləmişəm yoldaşına, özünündür. Kimin? Evdəki özlərimdə. Yox, indi mən bunu zarafat elədim də sizin ürəyinizə nə keçirsə, onları gəlinə deməlisiniz, gəlin razıdırsa otursun. Ha, deyirəm də, deyirəm ki, evdə bunu, barıqda, burada iki dənə heyvan var, onları da vermişəm burada. İnəkdir yoxsa danadır? Danası da var, inəyi də var. Aha. Yaxşı da südü verir. Aha. Kim sağacaq onları? Özü sağacaq. Halal xoşu olsun, evdə bunların, nə bilim, evdə hər şey bunların. Bəlkə pulda istəyir, deyir, əlimə nağd pulda qoysun qaynata. Yox, gəlin əlinə. Problemdir bu. Allah xoşbəxt etsin, mehriban yaşasın. Gəlin razıdırsa, bax oturub durur. Görür, təmənnalıyır ki, razıdır da. Razıdır. Sağ ol. Faizə, qaynata dedi, ev sənin, maşını da vermişəm. İki dənə inəyim də var, dana da var, özə süt də verirlər. Balası da var. Razısansa, otur. Yox, verir, amma o da lazımdır. Nə yesinlər, nə içsinlər? Var da iki dənə yeyir onlar. Hə, indi razıdırsa faizə oturmalıdır. Hə, qaynata getməlidir, sonra oturmalıdır. Sən nə istəyir oğlum? Hə, sən nə desən, otursun. Bən. Hə? Bən. Bir iki ağız başlarını çekeyim. Şekilə mi çekeyim? He. Kalk da çek oğlum. Böyəndə fotoğraf olacaq. Video çəkən olacaq. Oturayım da. Hə, oturturum, oturur da çəkəcək. Sizi gözləyirlər ki, siz gedəsiz ata, hörmət xatirinə artıq siz gedəndən sonra gəlinimiz oturacaq. Yengələr, necədir vəziyyət? Şükür, hələ ki, yaxşı gəlir. Yerləyirsiniz hələ, istidir. Gəlinin belinə çörək bağladıq. Çörək bağladıq, əlimə düyü tökmüşüm. Aha. Gəlin hər dəfə təmənnə aldıqca düyü əlimdən töküləcək. Bu özü buraxır. Ay, sağ ol. Niyə buraxır, niyə saxlamır əlində? Nə bilim, ruzunu bərəkətli olsun deyə. Hə, özündən hamının ətrafına buraxır ki, bura gələn qonaqlar mənim kimi
Bura gələn qonaqların hamısının ruzusu, bərəkəti bol olsun. Xanım Bibilər xanım bacılar. Gəlinin dilini mi kəsək, nisanını mı? Bərkdən deyin. Bəyin sağdışı deyir, gəlinin dilini kəsək, nisanını mı kəsək? Nisan da yəni gəlinin azadlığı. Gəlinə azadlıq verirlər, amma deyirlər ki, dilini kəsirin məcazi mənada ki, böyüklərinə hörmət eləsin, çox da dilləşməsin, sözləşməsin. 1, 2, 3. Onu niyə qaldırıb qoyursunuz 3 dəfə? Heç soruşmamışsan ki, niyə onu qaldırırıq 3 dəfə? Bəlkə xanımlar başa düşür. Nədir onun mənası 3 dəfə? Adətimiz odur, nə bilir, elə illər. Nəyə dədəmizdən elə görmüşük. Yeah.